Salam, çoxunuzun doğruluğuna əmin olaraq səf yazdığınız bu sualın izahına baxaq. Sualımızın şərti belədir ki, qatardan əvvəl nəzrin düşdü. Verilən cümlədə əvəl sözü hansı nitq hissəsidir? Bilirik ki, əvəl sözü amonim sözdür, həm zərf, həm də qoşma olur. Sözün qoşma və ya da zərf olduğunu müəyyən etmək üçün bir qayda əzbərləmişik. Bilirik ki, ismin çıxışlı halında işlənən sözdən sonra işlənərsə, əvəl sözü qoşmadır. Yox, əvəl sözü müstəqil şəkildə suala cavab verir. Cümlə üzvü olarsa, Burda səhvdir. Verilən nümunələrin çoxu bu üçlünü tapa bilərik. Məsələn, səndən əvvəl mən gəlmişəm. Baxın, səndən əvvəl hələ qoşulub. Çıxışlıq hələ qoşulub. Deməli, bura da qoşmamdır. Amma bizdə bizim qarşımıza elə cümlələr çıxa bilər ki, burada çıxışlıq hələ qoşulsa da, məna cəhətdən qoşma deyə bilmərik. Baxın, desəm ki, səndən əvvəl mən gəlmişəm. Deməli, mənaya diqqət etsək görər ki, mən gəlmişəm, sonra sən gəlmisən. Məni oyuğundur. Amma desəm ki, qatardan əvvəl nəzrünü düşdü. Burda məzmun belə olacaq. Qoşma kimi götürsək, desə deyər ki, nəzrin düşdü, sonra qatar düşdü. Görürsüz, deməli dən şəkilçirə, yəni çıxışlı qalın şəkilçirə sözə qoşulsa da, əvəl sözü qoşma deyil. Çünki məna cəhətdən uyğun gəlmir. Həm də bilirik ki, qoşmanın cümlədən çıxarsa, mənada nə tamamlılıq yaranar. Baxın, deyirəm ki, səndən əvvəl mən gəlmişəm. Səndən mən gəlmişəm deyə bilmirik. Qoşmağa çıxarsaq məna cəhətdən uyğun olmur. Yəni mənada natamamlıq yaranır. Amma desəm ki, qatardan əvvəl nəzrin düşdü və yaxud da qatardan nəzrin düşdü, məna cəhətdən heç bir fərq olmur. Deməli, hər çıxışlı halda qoşulan əvəz söznü biz qoşma hesab edə bilmərik. Birincisi diqqət edəcəyimiz xüsusiyyət onun mənasıdır. Məna cəhətdən uyğundursa və həmin qoşma kimi işlənən sözü cümlədən çıxarsaq mənadan tamamlılıq yaranırsa deməli əvəl sözün biz qoşma kimi işlədə biləcək